Herkese selamlar. YouTube kanalımın yepyeni bir videosuna hoş gelmişsiniz. Bugün sizlerle birlikte yine bir günlük vlog çəkirəm. Ama bugün hardayım? Bugün uşaqlar Gədəbəydəyim. Yəni tam olarak kənd həyatı bir gün çəkəcəm. Burada hava çox soyuqdur. Həqiqətən yəni səhər hələ saat 11'dir ama yəni gördüyünüz kimi. Bu arada biz dünən gəlmişik. Mən bir həftəlik gəlmişəm. Dedim deyim sizlərə vlog çəkim. Babam oturub burada. Belə getdik. Mən buradan göstəreyim. Neydi bunun adı? Görmem çıktı. Galiba biraz var. Aynen bunun adı neydi? Sırnik. Sırnik ha. Bunun Azerbaycancası nedir? Elə sırnik deyirlər. Bunlar. Boş kabıma koyacağım. Tuttu. Pankeki. Biraz daha dolu forması. 3 tane bəsdir. Bir de öte olacağım. Yolum. Fark etmem gerekiyor. Dans etmem gerekiyor. Dans etmem gerekiyor. En sevdiğim çay. Tek özürlü çay. Merhaba uşaqlar, səhər yeməyimiz bu şekilde. Ve bu mənzərəyə qarşı. Dadına baxaq, görün necə dadır. Təkcə halını bəyəndim. Görün böyle bəyənəcəm. Hava çox qəşəngdir, yəni. Üşümürsünüz ama üşüyürsünüz. Yani böyle qəribə bir havadır. Allah'ım çay dözdüm. Çok qəşəngdir aşkım. Bu şekilde 3 tane koymuştum. Birini tam yiyebildim. Bak biraz buraları gəzək. Papatka hardadır? Ha gördüm. Papatkamızı. Wow. Onlar neyinlər orada? Her gün səhər durursunuz. Bu mənzərəni görürsünüz. O tarafta vapşe dağda yani full dağda. Düşək dərəyə. Tək başımıza. Zafət edirəm, tək başıma dərəyə kimi düşə bilməyəcəm, qorxuram. Ama biraz aşağılara kimi düşə bilərik. Niyə də yox? Millət Antalya, kumsal, dəniz, ne bileyim, Sibris, aşağıda biz, Gədəbəy. Bizim rayona sadiqlik. Deməli uşaqlar, çıxdıq biraz turlayaq. Əslində oralara gedəcəyik axşam, yağış falan yağmasa. Oralara getmək istəyirəm. Deməli bura belə bu şəkildə biraz yarışıqdır. Sizə bir şey deyim. Mən Gədəbəyə tam olaraq 11 ildir dalbadal gəlirəm. Hətta 11 ildən daha çox. Yəni birinci sinifə getməmişdən qabaq hər yay gəlirəm. Ki bu da o yaylardan biridir. Elə bir yay xatırlamıram ki, mən bura gəlməyim. Hər yay nağda bir 10 gündə olsa gəlmişəm. Amma əslində əvvəllər uşaq vaxtı daha çox qalırdım. Harası uşaq vaxtı bir ay falan qalmışdım. Elə olurdu gəlirdim nıda. Sentyabrın 10'u falan qayıdırdım. Yəni o dərəcədə. Ona görə buralar mənə çox doğmadı. Yəni buranın hər yerini qarış-qarış bilirəm. Uşaqlar, bura bu şəkildədir. Çox qəşəng mənzərədir həqiqətən. Yəni möhtəşəm bir mənzərə. İndi baxın bu günə baxanlarda deyəsən səhv eləmirəmsə, vaxtı gələndə buna bir nə bu qədər asacaqlar belə. Mən qorxuram. Mən oralara düşməyəcəm. Mənim adrenalinimə uyğun deyil. Mən elə bu qədər risk aldım. Bəsdir, qaydaq təzədən. Baxın uşaqlar, burada belə alçalar da var. It's natural life. Dəhşət turşdur. Amma baxır. Burada belə gilas ağacı da var. Orada belə gilaslar var. Bu qonşunun ağacı da ev yoxdur. Haqlarını helal eləsinlər. Bu tərəfi bizə düşürsə bizim düşür. Bu şəkildəsini tapdım özüm üçün. İndi bunun dadına baxacağım. Dadlıdır. Bunlar hamısı organikdir. Qatğı yoxdur üstündə. Nənəmin bu şəkildə çiçəkləri var. Çox qəşəngdilər. Bu markovdur. Bunun yapaqlarından bildim. Orada çiyələk də var. Görək çiyələklər yetişib. Baxın burada çiyələk də var. Bura nanədir. Çiyələklərin üstündə görmürəm. Ona görə götürməyəcəm. Bu belə, bu çiçək belə Bodrum vibe verir nəsə. Və soyuqdur. Gedim qutqam gətirim, qutqam gelim. Bu arada Instagrama çox maraqlı bir reels attım. Prosta Instagramın şeyini xoşlamıram ki, mahnını çox tez kəsir. Yəni biz nə edirəm? Bir dənə qəşəng mahnı qoymuşdum araya. O mahnını çox qəşəng mahnıdır. Yəni tam o videoya düşən mahnı idi.
Mahnının səsini kəsdi. AirPods-larımı taxacam qulağıma, ya mahnıya qulaq asaram, ya da ki kinoya baxaram. Yenə də life is good. Hayatlıyorum şu an. Qardaşım burada olsaydı biraz onunla söhbət eləyərdik. Bizim söhbət eləməyimiz 2 dəqiqə maksimum. Bu arada burada bilirsiniz nəyin fərqinə vardım. Məktəbdə video çəkəndə fərqinə varmışdım ki, mən mikrofon almalıyam, çünki mikrofon səsim çıxmır. İndi də fərqinə vardım ki, mən tripod da almalıyam, çünki tripoda da çox ehtiyacım var. Neyse, belə bir şey almışam. Bunun dadına baxacağım indi. Bunun başqa brenddən olanını yemişdim. O çox dadlıydı. Yəni hər cürəsini almışdım da. Kebablı idi, dindirli idi, qarğıdalı idi. Hər cürəsini almışdım. Amma bu çikonkini heç yeməmişəm. Böyle dadımıyacaq. Sonra da qəşəng alt üstü İstanbul'a baxacaq. Baxmamışam yeni bölümünə. Belə şeylərdə dadına baxaq. Qəşəng. Daha 17'də baxırdım. Daha 17 nəsə bir sarmır məni, bilmirəm niyə. İndi alt üstü İstanbul'a baxacağam. Sanırım qardaşım gil gəldi və samovar çayı hazırladıq. Deməli, uşaqlar çöldə samovar qalıyırlar. Mən ona görə indi bir şeylər hazırlayacağım. Şuna baxdım, qutardım. Deməli, uşaqlar çəkmədim, çünki mamam zəng elədi. 3 qaşıq qara çay koydum. Biraz yarpız koydum. Kek oturunu tapa bilmədim. Ona görə bugün kek otusu içəcəklər. Not problem. Ay böyle. Biz hara gedirik? Dağa. Biz gedirik dağa. İndi gedib biraz dağı gəzək. Bu vloga hər şey sığdırmağa çalışıram. İndi gedirik dağa. Və kimlə? Murat. Mənim Kıvanç Tatlıtuğ qardaşımla. Gedək qardaşım. Mən çox istəyirsən? Bilirəm. Bu deməyə ehtiyac yoxdur. Ora Baltəpədə, bura Micəfərdir. Bir də orada Qırğıdaşı var. İndi ora gedirik. Onlarla çox nəyi xoşlayıram. Məsələn, Gədəbəyə gəlirəm məsələn həmişə. Çox hərəkətli olursan. Yəni istərsən çöldə olursan və çöldə olduğun üçün hər şey yeriməli məsafədədir də. Biz oralara tək getməyə qorxaram. Çünki biraz qorxulu gəlir mənə tək getmək, amma qardaşım yanındadır, qorxmuram. Sən başımın tacı qardaş. Neyse. Əvvəl bir çox vaxtı hamımız evimizdən yemək gətirirdik. Gedərək piknik edirdik. Mən yəni hər il qabağımda getdim buraya, arxa-arxaya. Mən hər il yəni bu dağa mütləq çıxıram, hər il. Onsuz da mı çıxırayısın? Hə? Onsuz da mı çıxırdın onsuz da Mən takdir? baxırım, mən indi. Mən çox danışdım. Bu kimi şəkildə atıb? Çəkmiş şəkili. Şimdi bu. Süleyman Rəhimov. Nə Süleyman? Süleyman Rəhimov. Baxın. Şimdi bilmirəm. Axtarışa verin. Çəkili qaldırıb qoyuram yuxarı. Günah deyə qətin yaratma. Yəqin sən kimsə oğlu babası ya da babasısa. Mən kitabım falan durublar ya. 100%. Tanımıram şimdi. Dəyişiyim. Mənim qırıldıyım tutma. Yəni şu an itibarilə Sarıdərədəyik. Yəni dərəyə düşüb dağa çıxacağıq. Ay yoruldum. Amma yəni bura heç bir il dəyişmir. Yəni hər il belə qalır bura. Kameranı əstirməməyə çalışıram. Mümkün deyil amma. Bunu qırıb bir dənə tripod almalıyam. Deməli uşaqlar Sarıdərədəyik. Burası Sarıdərədir. Gəlin gedək. Biz həmişə yarış edirdik. Ora var o qayalıq. Bunu yaxınlaşdır biraz. Çox yaxınlaşdırma. Deyirik ki, kim o qayalıqdan birini çıxsa, o qazanır. Çıxaq qayalıqla. Niyə? Normal yolun ciddə. Niyə? Bura əvvəl o qədər güclü çay idi bura. Amma indi çox güclü deyil, amma normalda güclüydü. İndi amma çox pis olub. Duyğulandım. Nəfəsim kəsilmədi səni. Kameranın arxasında eləyən mənəm. Danışır. Gəlirəm, hazırsınız. Bir gün bu kəndə gələcək uşaqlar. Hamı məni tanıyacaq. Amma yox, yenə də nə qədər olsa kəndəkilər tanımayacaq. Neysə.
Qoşlamışam. Bu proqramı keçməyə. 0.5 sən? Oldu. 1. Allah Allah gönə gəlir böyük şeylər. Dağa gəldik. Amma istədiyiniz yer hələ var. Çox sağ olsun bu qardaşımı mən öpməyim. Neyniyim? Bütün videolarımı çəkdi. Tam özü istədim ki, bezmədən, deyinmədən. Yəni böyüyüb həqiqətən işə yarayır. Şokdayam. Nəysə, indi deməli gəlmişik dağa. Bu şəkildə həqiqətən çox qəşəngdir buralar. Deməli uşaqlar qardaşımla belə uzanmışıq. O qədər qəşəng yerdik. Yəni bildiyiniz huzur göstərəcəm indi. Mən uşaqlar belə bir yerdə qardaşımla oturmuşduq. O qədər qəşəng idi. Dur gedək, dur. Qaranlıq olur. İnsan yəni həqiqətən arada bir belə bir şey olmalı. O qədər insana yaxşıdır. Məsələn bugün düzdür, telefondan da vaxt keçirmişəm çünki yəni montaj işləri falan, amma yenə də çox yəni rahatdır da. Bugün sıxıldığımı xatırlamadım heç. Məncə ona görə rayon yerlərində qalanlar daha çox uzun ömür yaşayırlar. Çünki hava təmizdir. Yəni evdə oturmurlar bütün günü. Hava təmizdir və hər şey təbii, doğal. Daha nə olsun? İndi gedirik. Yolumuz uzundur. İç səsi gəlir. O iç səs hardan gəlir? Gəl. Evə gəldik və artıq videonu bağlamaq istəyirəm, bitirmək istəyirəm. Çünki mən də çox yoruldum. Bu evdə, ümumiyyətcə burada dərəcə neçə olur olsun, mütləq axşamlar peç yanır. Burada 2 otaq var, otaq olaraq. İkisində də hal-hazırda peç yanır. Biri budur. Gözüm yanır. Və çox soyuqdur hava həqiqətən. Uşaqlıqdan bu yana bu evdə o qədər gözəl xatirələrim var ki, tam olaraq bir kənd evi kimi bir şeydir. Yəni yaylaq kimi bir şeydir. Ümid edirəm gəlməyə də davam edirəm hər il. Sağ olun. Növbəti gündən hamınıza salamlar. Uşaqlar, deməli əslində videonu çəkib paylaşmışdım da. Montajlayıb eləyib paylaşmışdım hər şeyini. Sonra fikirləşdim ki, videoda nəsə maraqlı bir şey yoxdur da. Qoyun onun bir 2-3 günlük eləyim, elə paylaşım. Zaten bir həftəlik gəlmişəm, bazar günü qayıdıram. Ona görə dedim ki, nə çəkə biləm çəkim, elə bir dəfəlik paylaşım. Özümə sadəcə bu şəkildə bir kofe elədim. Niyə? Zavtırk eləməyəcəm. Niyə? Səbəbi var. Çünki ən sevdiyim yeməyi bugün bişirəcək nənəm. Gədəbəydəyəm. Sizin nədir mən sevdiyim yemək? Təbii ki də xəngəl. Bugün nənəm xəngəl eləyəcək. O qədər sevinirəm. Xəngəl çox sevirəm və yerində yeməyi çox xoşlayıram. Bugün planlarımız nədir? Deməli, nənə xəngəl eləyəcək, ona da kömək eləyəcəm hazırlamağına. Ondan sonra da mağazinə gedəcəyik. Özümüz, bilmirəm, bəlkə qonşu uşaqların da gələnlər olsa birlikdə gedəcəyik. Gəlməsələr də qardaşımla ikimiz gedəcəyik. Mağazin bilirsə arada uşaqlar, bizim qaldığımız yerdən ta başa qədər yəni bir yarım saat yerimə məsafəsində deyərəm. Biz o yarım saatı gedəcəyik. Əslində bura, məsəl üçün, xalam uşaqları falan gələndə daha maraqlı olur. Yəni belə sakitcik olmur da. Xalam uşaqları falan gələndə xalam qızla min cür aktivitelər eləyirik. Nə bilim, hamımız yığılırıq, axşam oyunlar falan oynayırıq. Yəni lato falan, amma heç kim yox deyib maraqsız olur onlar. Və inanırsınız, kənd o qədər sakitləşib ki, həqiqətən. Əvvəllər burada küçələrdə nə qədər uşaqlar falan qışqırtı, bağırtı. Hamı evə çəkilib, yəni heç kim oyunlar oynamır. Səbəb bilirsiniz nədir? Kənddə hamının evini internet çəkiblər. Dünən mənim Reels xəstəliyim tutmuşdu, ancaq Reels paylaşırdım. Bu arada Reels demişkən, məni Instagramdan da izləyə bilərsiniz. Bura səhifəmi qoyacağım. Aşağı açıqlama hissəsində səhifəmin linkini qoyacağım. Orada maraqlı Reelslər paylaşıram. Qardaşımla nerede oynayırıq? Oynaya bilmirəm əslində, amma oynamağa çalışacağım. Aşıma belə gəlib, belə gələcəksən də belə gəlib, belə gələcəksən. Yəni, Qrup. düz Bizdə yox. məsələ. Hə, düz yığırsan. Başa düşmədim, amma Bax, sən bu daşlar oyuna gələcəksən belə, bura yığacaqsan. Murat da oynayacaq belə, gətirib belə oraya yığacaq. Bax, qoşular gəlir 4 dəfə oynayırsan. ben toz pembe. Başa düşmədim. Mən necə gəlim indi? İndi şaşkı oynuyoruz. Daha belə gedin. Yox, sən kimi belə gedin. Mən öyle gitmemişim ki. Gel indi qaqanla qarışıq. Gördüyünüz kimi qardaşımla çox qızğın oyun getdiyi üçün bir də başımızı qaldırdı ki, artıq nənə gid ocağı qalayıblar, yəni yavaş-yavaş yeməyi hazırlamağa başlayırlar. Nənə də yavaş-yavaş kündələri yaymağa başlamışdı. Həqiqətən nənəmin xəngəlinin dadı tamamilə başqa olur.
Bilmirəm evdə hazırlanırmı deyə bizə elə gəlir, amma həqiqətən yəni hələ heç bir məkanda nənəmin xəngəli kimi xəngəl yeməmişəm, çünki dəhşət dadlı olur. Aman Allahım, bu nə gözəllik. Yəni ocaqda xəngəlin dadı tamam başqa olur. Xəngəl yeməyə gözləyirəm. Bu videodan tamamilə əlaqəsiz də bilirəm, amma danışmaq istəyirəm. Bilirsiniz ki, artıq ixtisas seçimləri başlayır və mən də bu ixtisas məsələsində ürəyim o qədər doldu ki, yəni bunun üçün bir ayrıca video çəkəcəm və o videoda o qədər danışacağam ki, yəni hansı ixtisası istəyirdim, hər şey haqqında ətraflı bir şəkildə danışmaq istəyirəm. O videonu da gözləyin mütləq. Daha sonra getdim nənəmə kömək eləməyə. Gədəbəydə xəngəli daha çox kartofla hazırlayırlar. Mən nə yalan deyim, belə daha çox bəyənirəm. Daha dadlı olur. Nəysə, kartoflarımızı da ocağa atdıqdan sonra gəldim süfrəni hazırlamağa. Əgər videomu bu hissəyə qədər izlədinizsə, kanalıma abunə olmağı, rəy hissəsinə fikirlərinizi bildirməyi və videolarıma like atmağı əsla yaddan çıxarmırsınız. Bir də uşaqlar, sizdən bir şey xahiş etmək istəyirəm ki, əgər videolarımda hansı nüansları bəyənmirsinizsə və yaxud da məsəl üçün Aysun bu hissədə çox danışmısan, Aysun bu hissə belədir, fikirləşirsinizsə, yəni videoda bəyənmədiyiniz hissələr hər birini mənə bildirin. Yəni fikirləriniz mənim üçün çox önəmlidir. Deməli, kəsdiyimiz xəmirləri suya atdıqdan sonra artıq xəngəlimiz hazırdır. Bizə nuş olsun. İndi yeməyimizi yedik və mən də köməklədim. Biraz oraları falan yığışdırdım, qabları falan yudum. Çünki zaten yetərincə yoruldum. Deməli, uşaqlar, biz hazırlaşdıq və bu şəkildə gəldik. Çəkim sən də Səma. Deməli, biz gəldik bu şəkildə qardaşıma. Bir də Səma ilə gəlmiş, onu göstərmirəm. Deməli, gedirik marketə görə nələr alacaq. Oranı da sizə göstərəcəm. Və bu vlogu da bugün eləmək sonlandırmağı düşünürəm. Əslində nə qədər yol gəldik, bu söhbət ilə gəldik deyə başımız qarışdı. Ona görə ancaq indi yazmışdık ki, video çəkməliyəm. Bu şəkildə. Biz ta oradan gəlmişik. O yaşıl evdən də o tərəfdən gəlmişik. Yəni bayağı bir yol gəlmişik. İndi gedirik. Gəldik marketə. Təbii ki də burada belə hiper, supermarketlər yoxdur. Sadəcə belə normal marketlərdə, amma fikirləşirəm ki, buranı biraz səliqəli saxlasalar, əslində daha da qəşəng görünər. Çünki insanın ehtiyacı olan hər bir şey var. Sadəcə görünüş tam olaraq o olmadığı üçün insanlara biraz belə kənd marketi kimi gəlir, amma məncə biraz daha yaxşı baxım falan olsa, daha yaxşı görünər. Bunu deyim sadəcə. Belə aldım özümə bəzi şeylər, evə gəlib sizə göstərmişəm nələr aldım. Bu yer bizim marketə getdiyimiz yol idi. Əvvəl o qədər qəşəng idi ki, buranın suyu. İndi çox belə qara bulanıq rəngdə olmuşdu. Sizə marketdən nə aldığımızı göstərəcəm. Bunlar mənim aldıqlarımdır. Bir cips aldım. Oreo su. Çünki burada Oreo yoxdur, normal olan budur. Aldım. Bunun şokoladını yemişəm, bundan heç yeməmişəm. Sonra 4 dənə belə göstərim. Bu Adikto'nun çakması. Deyərdim ki, Adikto'dan daha qəşəng dadı. Simiçka aldım. Bir də qardaşım özünə saldı. Burada oturmuşuq və çay içirik. Və gəldik artıq günün sonuna. Ümid edirəm ki, bu videomu bəyəndiniz. Əgər videomu bəyəndinizsə, videoma like atmağı, kanalıma abunə olmağı və rəy hissəsində fikirlərinizi bildirməyi əsla yaddan çıxarmırsınız. Hələlik, sağ olun.